İkon Mek adı ilə tanınan blogger Mehin Oktaylı bugün əməliyyat olunub. Boğazında xərçəng aşkarlanan bloggerin əməliyyatı uğurlu keçib. Bu barədə bloggerin dostları paylaşımlar edib. Onlar Mehinin hazırda yaxşı olduğunu, özünə gəldiyini söyləyiblər. Qeyd edək ki, blogger onkoloji şişin boğazında təsadüf nəticəsində aşkarlandığını və erkən diaqnoz qoyulduğu üçün sağalma şansının yüksək olduğunu bildirmişdi.